Hörmətli kanal izləyicilərimiz, Masazır qəsəbəsində 2-ci dərəcəli marşrut yoluna yaxın. Sotda 2 mərtəbəli, ümumi sahəsi 130 kvadrat olan 3 otaqlı həyət evimiz satışa çıxmışdı. İlk öncə həyət evinin həyəti ilə sizi tanış edirəm. Gördüyünüz kimi bura həyətidir. Qaz, su, işıq daimidir. Kupça var. Gördüyünüz kimi bu həyət. Bura əldamı kimi nəzərdə tutulur. İndi isə sizi evini tanış edirəm. Bura dəhlizdir. Girərkən sol tərəfdə zal yerləşir. Hatırladım ki, məktəbə yaxın yerdədir, dayanacaq yaxınlıqdadır. Bura mətbəxtdir. Mənzil şəxsi yaşayış üçün nəzərdə tutulduğuna görə keyfiyyətli materiallardan istifadə olunub. Bura birinci mərtəbənin sanitar qovşağıdır. Gördüyünüz kimi ikinci mərtəbənin dəhlizi. Sağ tərəfdə sanitar qovşaqdır. İkinci mərtəbədə təmir olunmayıb. Qarşıda kiçik yataq otağıdır. Mənzildə uzun müddətdir yaşayış yoxdur. Böyük yataq otağı. Bir daha xatırlatma edirəm ki, bu həyət evi Masazır qəsəbəsində 2-ci dərəcəli marşrut xəttinə yaxın, məktəbə yaxın bir yerdə yerləşir. 1.5 sotda ümumi sahəsi 130 kvadrat olan 2 mərtəbəli 3 otaqlı həyət evidir. Mənzillə bağlı ətraflı məlumat almaq istəyirsinizsə bizimlə əlaqə saxlayın. Kanalımıza abunə olun və bizi izləməkdə davam edin.